Salam əleyküm. Özünüzü təqdim edin, zəhmət olmasın. Biləsvar rayon Günəşli kənd sakini İmanov Eldar Allahşı oğlu. Eldar mənim, baxın, nə baş verdi? Siz özünüzü belə yandırdınız. Birdən-birə nə hadisəsi baş verdi? Biləsvar rayon prokuroru Qabil Əliyevin şəxsən mənə qarşı, nətər deyim, şəxsi apardığı prinsip ləzmindir. Niyə siz ilə prinsip apardı? Biləsvar rayon prokuroru. Səbəb nə idi? Səbəbi mən bilmirəm. Durun deyim, səbəbi belədir, səbəbi bilmirəm ki, nə üçün mənlə belə apar. Onu qəbuluna da çünki iki dənə teleqram alırmışam, məni qəbul eləməyir. Dəfələrlə özüm getmişəm, qəbul eləməyir. Sizi belə başa düşdük ki, şərri cinayət işi qaldırıb, cinayət məcəlləsinin 221-ci nöqtə 3-cü maddəsi ilə, xudqanlıq maddəsi ilə. Sizin də məhkəməniz olacaqmış və məhkəmənin qarşısında etiraz edib buna özünüzü yandırmışsınız. Yəni, bu haqda bir qısa mümkünsə ətrafında. Bu 221-in 3-cü maddəsi bu birinci dəfə döyürdü. Bundan qabaq bir dəfə verib işi istintaqa göndərmişdi. İstintaqda buna heç bir əsas tapa bilmədilər, bu işi ixtama verdilər. Üstündən bir ay keçəndən sonra... Polis şöbəsində? Bəli, polis şöbəsində. Üstündən bir ay keçəndən sonra prokurorun göstərici ilə təzədən 221-3-ci maddəsi ilə həmin işi qaldırdılar və işi göndərdilər məhkəməyə. Məhkəməyə Beləsvar rayonu məhkəməsində? Orada da 4 məhkəmədən keçmişdim. Yəni, axırıncı məhkəmədə də hakim mənə demişdi ki, ayın 30-u gələndə ailə üzvləri ilə sağollaşarsan, gələrsən, artıq sən həbs olunarsan. Yəni, belə, mən də gəldim, həmin gün səhər-səhər getdim, yenə prokurorun qəbuluna ki, vəziyyət belədi, mənə qəbul eləmədi. Oradan gəldim məhkəmədə, məhkəmənin qabağında üstümə benzini döktüm, özümü yandırdım ki, mənim səsimi Cənab Prezidentin, prokurorumuz Zakir Qaralov. Mən nə deyim, bütün ümid gəlici orqanlardan istəyirəm ki, mənim səsimi işitsinlər və mənə kömək eləsinlər. Başqa mənim yolum yoxdur. Yoxsa elə mən buradan sağalıb gedən kimi yəqin ki, mənə tərzdən həbs edəcək. Yəni, belə başa düşürəm ki, Beləsvar rayon prokuror sizi ilə şəxsi düşməkçilə apardır. Bəli, şəxsi düşməkçilə, bəli. Ona görə də onun qaldırdığı cinayət işi məhkəməyə gedərkən özünüzü yandırmış. Məhkəmə qarşısında qərara etiraz olaraq. Nə vaxt sizi orada özü yandırandan sonra hara apardılar? Beləsvar rayon xəstəxanasına apardılar. Xəstəxanasına gətirdilər, bəri reanimasiya şöbəsinə. Oradan da axşam bura gətirdilər. 5 nömrəli xəstəxanaya. Neçənci dərəcəli yanıq xəsarəti qoyulub? 2-3. 2-3? Allah şəfa versin. Sağ olun.